olsun dəyərli izləyicilərimiz. Yenə mən Narınc Vəliyevanın təqdimatında qonağım var. Verilişi yenə də efirdədir. Elə bugün günlərdən cümə günü saatlardan 19:30-u göstərərkən sizinlə yenə də görüşə gəldim. Və bugün də bir-birindən maraqlı, dəyərli qonaqlarımız olacaq ki, təbii ki, onlar da öz mahnılarını sizlərə ərmağan etməyə gəlib və müsabiqə bölümümüz olacaq, maraqlı məlumatlarımız olacaq. Müəyyən maraqlı bizim burada həm söhbətlərimiz olacaq ki, hansı ki mən bilirəm ki, artıq sizlərin mütləq ürəyincə olacaq. Və bugün elə Azərbaycanımızın gözəl güşəsi olan Qarabağımızdan, Bərdə elindən elə ansambl, elə onunla yanaşı müğənnilərimiz bugün bizdə qonaqdır. Və digər sizlərin çox sevdiyi xanım müğənnilər də var ki, artıq irəliyən dəqiqələrdə mən təqdim edəcəm. Sizlər də sevə-sevə elə ekran qarşısında əyləşib, daha veriliş bitənə kimi bilirəm ki, elə bizləri izləyəcəksiniz. Demək, verilişimizin əvvəlcədən istərdim ki, sponsorlarına keçəm və verilişimizin sponsorları elə Salyanda yerləşən Embaud və Madeira mağazalar şəbəkəsidir. Dəyərli xanımlarımız, bəylərimiz, evlərinin interiyerini dəyişmək istəyən xanımlarımız, nişanlı xanımlarımız, əgər siz də yeni evlərinizin gözəl görünməyini istəyirsinizsə, o zaman elə Salyanda yerləşən Embaud və Madeira mağazalar şəbəkəsində o möhtəşəm binaya yaxınlaşırsınız, istədiyiniz mebelləri, əyan və sair şəklində elə qurulu vəziyyətdə seçirsiniz və yaxud kataloqdan seçirsiniz. Artıq çatdırılma və quraşdırılma pulsuzdur. Bir də görürsünüz ki, artıq qapılarınız döyüldü. Salyanda yerləşən Embaud və Madeira mağazalar şəbəkəsində mebelləriniz qapılarınıza qədər gəldi, çatdı. Və elə mən deyirəm ki, sizlər Salyana yaxın bütün regionlar, rayonlar seçiminizi Embaud və Madeira mağazalar şəbəkəsindən edin, razı qalın. Mən də elə Embaud və Madeira mağazalar şəbəkəsinin Salyan filialının rəhbərliyi Hafiz müəllimə, Hikmət müəllimə, bütün əməkdaşlarına dərin təşəkkürümü bildirirəm. Salyan şəhərində yerləşən Embaud Madeira mağazalar şəbəkəsində qonaq, yataq, uşaq və mətbəx mebel dəstləri sizin evinizə əsrarəngiz bir gözəllik bəxş edəcək. Evinizin interiyerini Embaud və Madeiranın müasir mebelləri ilə zənginləşdirin. Siz bu gözəl zövqlü mebelləri Embaud Madeira mağazalar şəbəkəsinin Salyan filialından nəqd və kredit yolu ilə əldə edə bilərsiniz. Qeyd edək ki, kreditlər mağaza daxilində çox asan şərtlərlə həll olunur, nəqd alış edənlərə isə inanılmaz endirimlər var. Quraşdırılma, çatdırılma pulsuzdur. Ələ, Mübariz, sənə heyran olum mən. Sən ara, bura ara, ay Mübariz. Səlyanda bu məkana girməli, getmək. Özü günah. Günah. Bu cür, bu cür gözəlliyi, bu cür meybeli, şafiyyətli. Sağ olsun. Şafiyyətli bəli. Bunu ərsəyə gətirən bəli, bizim olsun. Qardaşlarımız. Bəli, var olsunlar. Olsun. Ünvan, Salyan şəhər, Bakı Astara şosesi 131-ci kilometr, Embaud və Madeira mağazalar şəbəkəsi. Əlaqə nömrələrimiz 050-320-6999, 055-202-4281, 055-202-1241. İkinci sponsorumuz Sədərək Ticarət Mərkəzində yerləşən Elit Kardelen halıdır. Dəyərli xanımlarımız, bəylərimiz, artıq qış sezonumuz gəlir, artıq soyuq fəsillər gəlir və evlərimizdə halı xalçalarınızı dəyişdirmək istəyirsinizsə, o zaman bir ünvanı seçin. Çünki çox böyük kampaniyalarımız var, bir xalça alana bir xalça hədiyə verilir. Əgər nişanlı xanımlarımız gedib evlərinin yataq, qonaq, mətbəx, dəhliz üçün xalçalarını elə məhz Elit Kardelen halıdan alsa, bir neçə xalça hədiyə ona veriləcək. Siz deyirsiniz ki, qonağım var verilişindən gördük, gəldik, ekskluziv hədiyələr sizləri gözləyir. Odur ki, xallarınızı, xalçalarınızı, elə evinizin interiyerinizi xalçalarla dəyişdirməsini istəyirsinizsə, o zaman Sədrək Ticarət Mərkəzində yerləşən birinci dükanda elə birinci mağazada Elit Kardelen halıya yaxınlaşın. Elə Sahil müəllimə, Qurban müəllimə dərin təşəkkürümü bildirirəm. Dəyərli bəylərimiz, xanımlarımız, ta qədimdən hər birimizin evini xalçalar bəzəyirdi. Elə bugün də həmin adət ənənələri Elit Kardelen halı ilə davam etdirək. Hər mövsümə uyğun endirimlərimizlə yolunuzu Kardelen halıda gözləyirik. Ünvan, Sədərək Ticarət Mərkəzi, Xalça Bazarı, Sıra 1, 1-ci Dükan. Əlaqə nömrələrimiz 051-684-88-84, 070-697-47-35. Əziz xanımlar, mən Elit Kardeleni seçdim. Elə siz də buranı seçin. Bugünkü təşkilatı dəstəyimiz nədir? Təşkilatı dəstəyimiz müsabiqə bölümündə bizə dəstək olur.
Panda Ulduz 99.55 dəyərli müştərilərimiz. Əgər siz evlərinizə istədiyiniz ünvana vaxtında çatmaq istəyirsinizsə, uşaqlarınızın məktəbə vaxtında çatmağını istəyirsinizsə, siz də məktəbdən iş yerinizə vaxtında çatmağını istəyirsinizsə, sadəcə marşrut qiymətinə Ulduz 99.55 Panda taksini seçin və bura daxildir. Təbii ki, ayaq sürücülərimiz, kuryerlərimiz daxildir və dayələr, hər hansı bir mağazadan nəsə almaq istəyirsinizsə, o zaman Ulduz 99.55-i zəng edirsiniz və Panda taksidən İstədiyiniz xidmətlər elə sizin xidmətinizdə olur. Odur ki, bir ünvanı seçin, Ulduz 99.55 sadəcə marşrut qiymətinə. Bəli, mən istərdim ki, artıq keçəm qonaqlarımızın təqdimatına və bildiyiniz kimi mən bu yaxınlarda həmkarım Samir Bayramlının verilişində qonaq olanda məhz həmin xanımla bir verilişi paylaşdıq. Çox gözəl yeni mahnıları var. İnanın ki, mən həsəd apardım xanımın yeni mahnılarına və onu biz çox sevirik, Dünya Televiziyasının çox dəyərli qonağıdır. Bizim sevimlimizdir, artıq milyonların sevimlisinə çevrilib. Öz gözəl görünüşü ilə, performansı ilə, xarakteri ilə məhz biz o xanımı çox sevirik və hər dəfə sevə-sevə elə verilişlərimizə dəvət edirik. Mən istərdim ki, artıq həmin xanımı sizə təqdim edim. Bu xanım kimdir? Təbii ki, bizim gözəlimiz, sevimlimiz, gözəl müğənnimiz Dəniz Firudinli. Xoş gəlmisən Dəniz. Bizə baxan tamaşaçıları və əyləşən gözəl müğənnilərimizi, təbii ki, gözəl musiqiçilərimizi ürəkdən salamlayıram. Narınç xanım heç də maşallah. Çox sağ ol. Əsas qəlbə yatımlı insan. Siz də mənim qəlbimə yatmışsınız. Bu dünyadan ürəkdə yar ayrılığın
istedadlı müğənnilərimiz, bizim kalifeylərimizin mahnılarına müraciət etsələr, bax bu gözəl aranjumanlarla, yeniləmələrlə elə efirlərimizdə olsalar, məncə hər birimizin ürəyincə olar. Çünki bu mahnılar artıq öz möhrünü elə Azərbaycan incəsənətində vurub və hər zaman sözlərini deyən müğənnilərimizin ifalarıdır ki, elə onların repertuarından siz də mahnıları seçin və Dəniz xanım kimi gözəl aranjumanlar edin. Elə biz aparıcılar da hər zaman tamaşaçılarımıza bax belə mahnılar, belə gözəl ifalar təqdim edək. Və mən istərdim ki, artıq burada olan bəzi bizim instrumentalistlərimiz var ki, onların hər birini sizə təqdim edim. Bəli, elə bugün bizim instrumentalistlərimiz daha Bərdədən gəliblər. Elə irəliyən dəqiqələrdə siz onların bədi rəhbərləri Ruslanın gözəl ifalarını görəcəksiniz. Çox istedadlı bir gəncdir, çox gözəl səsi var, məlahətli səsi var. Elə biz də qərara gəldik ki, Ruslanı dəvət edək və Ruslanın rəhbərliyi ilə bugün burada ansamblimiz var ki, Qarabağ ansambli. Mən sizlərin hər birinə xoş gəlmisiniz deyirəm və istərdim ki, onları bir-bir təqdim edəm. Qarabağ ansamblində sintezatorda Binnət Qarabağlı, nağarada Habil, gitarada Səbuhi Laçınlı, xoş gəlmisiniz. Qarmonda Elşən müəllim, çox gözəl sənəti var həqiqətən də və sintezatorda bir də Elvin var, mən onu salamlayıram. Təbii ki, sazda da Orxan Qarabağlı, xoş gəlmisiniz bir daha və təbii ki, hər dəfə mənim verilişimdə gördüyünüz kimi Bəhruz Süleymanov hər zaman bizim verilişlərimizdə olur və mən sizə sonda bir açıqlama da verəcəm yeni verilişimiz barəsində və kimdir səs rejissorumuz? Səs rejissorumuz Səyyad Çəkraborti. Hər zamanki kimi Dünya Televiziyasının bütün verilişlərində səs rejissorumuzdur və Səyyad müəllim bizim verilişimizdə olsa... Artıq biz bilirik ki, burada hər bir şey qaydasında olacaq. Və istərdim ki, elə, bax, bu gözəl təqdimatdan sonra ansamblimizin bizim Ağcabədidən bir qonağımız gəlib. Əvvəl mən istəmirəm onu siz göstərəsiniz, çünki istəyirəm onu təqdim edim. Bu insan mənim verilişimdə keçən həftə qonaq oldu Dəniz. İnanın, o qədər SMS-lər, zənglər, təkrarən xahişlər gəldi ki, biz verilişimizə yenə də Asifi dəvət edək. Asifin də əslində bir işi var idi, o xarici ölkəyə gedəcəkdi, amma bizi qırmadı. Asif Ağcabədili, Toylar Kralı, bilirsiniz ki, Çingiz və biz yarışmasında birinci yerin sahibi oldu Asif. Və keçən verilişimizdə Tağı Salihoğlu ilə birlikdə çox gözəl bir performans sərgilədilər və yenə də tamaşaçılarımızın çox saylı xahişi ilə mən Asif Ağcabədilini elə bugün də dəvət etdim. İstərdim ki, o da öz sözlərini desin, salamlamalarını etsin və keçsin gözəl bir ifasına. Buyurun. Bizə baxan tamaşaçılar salamlayıram. Diqqətlərinə görə çox sağ olsunlar. Sizin verişinizdə uğurlar arzu edirəm. Yeni verişinizdə baxımlı olsun belə. Və keçən həftə mənim bir yaddan çıxıb öz kəndimizdən bir qonaq bizdən get-gəli var ailəli. Onu deməmişəm. Aha, buyurun. Buradan mən İlqar müəllim salamlayıram. Allah sağ olun, sağ eləsin. Və bizə baxan tamaşaçıları hər kəsə salamlayıram. Diqqətlərinə görə çox sağ olsun. Sizlərə də sağ olun. Allah sağ salı versin. Təşəkkür edirəm. Bir daha xoş gəlmisən. Buyur o gözəl ifalarından birini bizim üçün et. Öz eşki, öz qismeti var.
sən, nə sən günahkarsan, nə mən günahkar. Thank you.
təşəkkür edirəm. Sənə Asif çox gözəl bir ifa səsləndirdin. Qəmərimin də ki artıq yeri həqiqətən də hər kəsin ürəyində ayrıdır. Mən əminəm ki ekran qarşısında əyləşən tamaşaçılarımız heç biri əyləşmədi. Hər biri rəqs etdi elə Dəniz xanımın ifasında, Asifin ifasında o gözəl mahnılarla. Və dəyərli izləyicilərimiz, artıq verilişimiz yenə də davam edir və bu gün mənim bir gözəl xanım var ki, qonağımdır. O qədər gözəl bir xanımdır ki, mən yayda istirahət edərkən elə çox yaxınlarımla bir dəfə biz bir istirahət mərkəzində olduq. Mən orada bu xanımın ifasını gördüm. Həqiqətən də çox bəyəndim. Ola bilsin ki, elə mən indi deyirəm, o xanım indi bilir ki, mən onu bir neçə dəfə gəlib elə həmin məkanda izləmişəm. Adını demirəm, məkanın reklamalar. Amma həqiqətən də çox gözəl ifası var. Zorumuzdan atışarsan Dərdindən ölən aşığını Bir daşına varsan Bir gün gözəlim Məzarımızdan atışarsan Dərdindən ölən aşığını Bir daşına varsan Rəhm eyləmədi Sən görüşərsən Rəhm eyləmədin Vahidə zalim Dirilikdə Öldükdə Məzar ilə gedər Sən görüşərsən Bir gün Görüşərsən Bir gün Görüşərsən Öldükdə Məzar ilə gedər Sən görüşərsən Bir gün Görüşərsən Bir gün görüşərsən Öldük də məzar ilə gedər Sən görüşərsən Aşığını yadın azalayım Bir başkasıyla gidip her gün görüşersen Rəhm eyləmədi vahidə zalim Dirilikdə, öldükdə məzar ilə gedər Sən görüşersen Rəhm eyləmədi vahidə zalim Ilə gedər Sən görüşərsən Bir gün görüşərsən Bir gün görüşərsən Öldükdə məzar ilə gedər Sən görüşərsən Bir gün görüşərsən Bir gün görüşərsən Öldükdə məzar ilə gedər Sən görüşərsən Hərdən düşünərsən Dərdindən ölən aşığını bir düşünərsən Hərdən düşünərsən Hərdən düşünərsən Dərdindən ölən aşığını bir düşünərsən
Təşəkkür edirəm Səma. Çox gözəl bir mahnıdır. Səma Rüzgar. Çox sağ ol gözəl mahnına görə. Və mən istərdim ki, səni müşahidə edən bax bu sintezator ustasını təqdim edəsən elə özün. Təbii ki, salam verirəm hər kəsi. Narınç xanım. Çox sağ olun millətlərinə. Dəniz xanım salam verirəm. Gözəl musiqiyə salam verirəm. Təbii ki, mənim dəyərli dostum İslam Tovuzlu. Gözəl sənətkardır İslam. Həmişə mənim yanımdadır. Sağ olsun bu gün də gəldi. Çox sağ olun. Tək qoymadı. Təşəkkür edirik İslam Tovuzlu. Nə gözəl. Çox sağ olun. Buyurun, əyləşin. Təşəkkür edirik. Uğurlarınız hər zaman bol olsun. Və bu gün bizim bir mövzumuz var. İstərdim ki, mövzumuzu xatırladım və keçək gözəl ifalarımızdan, hansı ki, Bərdədən bir oğlan gəlib bura. Çox gözəl bir səsi var. Həqiqətən də mən bayaqdan onlar məşqlər edir. Mən eşitdim. Çox gözəl səsi var. Və bu Ruslan Bərdəlidir. İnşallah irəliləyən dəqiqələrdə onun da ifasını eşidəcəksiniz. Və mən istərdim ki, artıq mövzumuzu sizə xatırladım. Mövzumuz bugünkü gündə dəstək. Yəni, sənətdə əgər sizə dəstək olsa və yaxud olmasa, hansı fəsadları törədər? Dəstək gözəl bir işdir. Yəni, mən o yarışmada olanda həqiqətən, yəni, bir insanı xalq sevirsə, dəstəklisə, gözəl bir möhtəşəmdir. Amma birdən dəstək olmadı. Yox, olmadı. Əgər sənin səsin varsa, sənətin varsa, dəstək yoxdur. Məsələn, ola bir sosial şəbəkələrdən irəliləmək olur, məncə. Yox, bizim Azərbaycan xalqımız çox sağ olsun, diqqətli xalqdır. Yəni, dəstək olurlar, çox sağ olsunlar. Var, var, var olsun Azərbaycan xalqımız. Mən bilirsən, nəyi bilmək istəyirəm, Dəniz. Xanımlarımıza açıq etiraf edək ki, çox vaxt bəylərimiz dəstək olur. Nə gözəl. Onları çox sevirlər. Hansı bəy də öyle dəstək olan? İnana bilmərəm ki, təmənnasız kimsə kiməsə dəstək ola bu bir. Ola bilsin də ürəyində hər hansı bir sevgi yaranır. İkinci də ki, Narınç xanım, mən sizin mövzuya çox gözəl mövzu qoymuşsunuz doğrudan. Yəni, əsil o bizim müğənnilərimizə aiddir. O, bəzi müğənnilərimiz var. Gənclərə biraz paxıllıq eləyirlər belə. Amma olmaz, belə biz çıxmasın. Karpeylərimizdən üstün olmayacaqlar ki. Düzdür, əzizim. Düzdür, təbii ki. Həyatda necə gəlmişiksə elə də gedirik də. Vallah, nə aparacaqsınız köləndə? Heç kim heç nə aparmır. Ki, hər zaman çalışmaq lazımdır ki, hər kəs hər kəsə kömək eləsin, hər kəs hər kəsə dəstək olsun. Valla, Allah hamd olsun, biri mənə yaxınlaşır ki, Dəniz xanım, mən gəncəm nə olar, mənlə bir duet eləyək, deyirəm başda qardaşım. Mahnını göndər bir baxım, xoşuma gələr, gəlməsə də mən sənə görə onu eləyərəm. Nə üçün? Ebi yox, məni bir kütlə adam tanıyırsa, mən demirəm Azərbaycanımızın 9 milyonu mənə tanıyır. Valla yox, mən demirəm. Sadəcə mənə tanıyanlar çox sağ olsunlar. Mənə dəstək olanlar çox sağ olsunlar. Sevənlər çox sağ olsunlar. Mən də deyirəm, bala, sənə mən bu barədə kömək eləyərəm. Düzdür, mən də kiməsə yaxınlaşmışam. Məndən də böyük müğənnilərimiz var. Yaxınlaşıram ki, məndən kömək eləyək mənə, oxuyaq. Dəstək olun. Sağ olsunlar. Heç kəs mənə yanı, belə deyim də... Etiraz etmir. Etməyib, doğrudan etməyib. Amma o demək deyil ki, var prostaki, var elə müğənnilərimiz ki, gözləri götürmür, o belə oxuyur. Olmaz elə amma, valla olmaz. Hər kəsənə Allah bir səs verib, Allah bir qismət verib. Bizim də qismətimiz budur. Bugünkü gündə bax bu gözəl insan, bu gözəl musiqiçiyə Allah bunu bəxş eləyib. O doğulanda ona yazılıb ki, sənə bunu mən bəxş eləyirəm. Bəli. Sən bundan ruzi bərəkət qazanacaqsan, sən bundan bağlarımı ailəvi dolandıracaqsan. İli mən, Səma xanım, qardaş, hər kəs. Ona görə olmaz. Yəni, onu demək istəyirəm ki, mövzumuz çox gözəldir. Doğrudan çox xoşladım o gözəl sözü. Amma insan, mən Allahımdan başqa bəndələrdən görmədim dəstək. Görmədim. Vallahi görmədim. İşlədiniz, mənim 30 yaşım var. 30 yaşım var. Narınç xanım, vallahi. Belə deyim də, kamera qarşısında da 10 ildir ki, səhnədəyəm. 10 ildir səhnədəyəm. Mən hər zaman özüm əziyyət çəkmişəm. Məni tanıyan bilir ki, mən necə bir insanam. Hər zamanda mərdliyi sevən bir insanam. Kişiliyi sevən bir insanam. Yəni, elə kişi olar. Xarakterli insansız. Bəli, çox xoşlayıram. 5 kişinin 6-sını özüm hiss eləyərəm. Çünki niyə? Çünki sözümdə düzəm ona görə. Amma elə müğənnilər var ki, görür gəlirsən, icazə vermirlər oxumağa. Nə olar ki? Nə olar ki? Nə olacaq ki? Nə aparacaqsan? Mən yenə də artıq mövzumuza qayıdacam, amma mən istərdim ki, Ruslan Bərdəli gəlsin. Gəl, Ruslan. Salamlarınız xanım, axşamınız xeyr olsun. Mən bizi izləyən tamaşaçılarımızı salamlayıram. Vaxtlarını bizə ayırıb baxdıqları üçün. Bugün də çox sağ olun ki, mənə dəvət etdiniz öz ansamblımla birlikdə, Qarabağ ansamblı. Onlara da çox sağ olun deyirəm, mənimlə birlikdə gəldilər bu gözəl verilişimizə.
Bastarsan bu
şəhərlərinə batırdı şəhəb. Mən bu dağı çox dolandım, mən bu dağı çox dolandım. Bir gülzar yoxdur, yox, aman ay, aman, aman ay da debi. Təşəkkürümü bildirirəm Ruslan sənə. Elə mən əvvəldən tamaşaçılarımıza demişdim ki, çox gözəl səsi var. Yaşı az olsa da, amma gözəl səsi və sənəti var. Mən təşəkkür edirəm bütün instrumentalistlərimizə, Qarabağ ansamblinə dərin təşəkkürümü bildirirəm. Bəhru Süleymanova dərin təşəkkürümü bildirirəm. Səs rejissorumuz Səyyad Leyla Çakraborti. Necə oldu? Məncə əl oldu. Elə bugün hərəyə bir burada ləqəb qoyduq. Çünki hər dəfə verilişimə efirdə olanda zənglər gəlir ki, Narınç xanım, Səyyad müəllim bir də Leylanı oxusun da bizim üçün hind mahnısını. Və vaxtımız olduqca elə mütləq sizlərə təqdim edəcəyik. Təbii ki, Səyyad müəllimin hind mahnılarından ibarət repertuarından gözəl bir mahnılardan biridir. Bəli, və mən mövzuya yenidə qayıtmaq istəyirdim. Səma xanım, sizə dəstək olunub mu həyatda? Yəni bu sənətdə, sənətiniz üçün, irəli getməyiniz üçün hər hansı bir dəstək və yaxud hər hansı bir təklif olub? Yox, olmayıb. Ancaq öz-özümə dəstək olmuşam. Özünüzə dəstək olmuşsunuz, bəli. Amma olsaydı, asan da olardı sizin üçün. Əlbəttə, asan da olardı. Bəzən olur ki, insanlar ulduz xəstəliyinə tutulur. Keçmişini tez unudur və yaxud, nə bilim, rayonunun belə adını demək istəmir ki, mən hansı rayonlanam. Nə gözəl, insan yerini danarmı heç? Bəli, dananlar çox olur, çünki o qədər qəbahətli işləri olur ki, öz rayonlarında. Artıq onun adını belə çəkə bilmir. Mənim fikrimcə belədir, çünki əgər bir insan
doğru, dürüst, hər zaman adına layiq öz rayonunda da ad qazanırsa, gözəl ad qazanırsa, elə o sevə-sevədir ki, mən bu rayondanam və yaxud Azərbaycanımız ilə məcbur deyil ki, paytaxtda Bakı şəhərində doğulasan, Bakı şəhərində böyüyəsən, təhsil alasan, ola bilsin ki, rayonlarımızda doğulurlar, böyüyürlər. Təbii ki, bütün böyük professorlarımız, tanımış alimlərimiz hər biri. Bax, məsələn, mən Bakı Dövlət Universitetində təhsil alanda 1-ci mərtəbədən 4-cü mərtəbəyə qədər bütün kafedra müdürləri elə müəyyən müxtəlif rayonlarımızdan idi, çox savadlı alimlərimizdir və ola bilsin ki, belə müğənnilərimiz də olur. Məsələn, bir müğənni var idi, biz Samirin verilişini onu gətirmişdik, tam Səmi verilişində qonaq dəvət etmişdik, hər kəs də gözəl tanıyır. Da-da-da-dam, adını söyləməyəcəm ama. Biz ona deyə bilmədik ki, sən Qazax rayonundansan, onu dilindən deyizdirə bilmədik. Dedim, biz Biləsuvarda, mən atam təyinatla getdi, orada doğuldum, dünyaya gəldim, orada yaşadım, sonra biz getdi Gürcüstana, biz gəldik filan rayona, axırı ki demədi mən Qazaxdanam, çox maraqlıdır. Buyurun. Üzr istəyirəm ifadəmizə görə. Yəni, mən Ağzəbədə rayonu Sülkəndindənəm. Hı-hı. Yəni insan odur ki, mən insan xalqın gözünə düşməsin. Bizi uzaqlara qaldıran xalqdır. Bəli. Tamaşasıdır, Allah onları var eləsin. Yəni nə qədər zirvədə olsan da mən Ağzəbədə rayonu Sülkəndindənəm. Bizi də dəstəkləyən xalqım. İnan Allah mən bu verişə çıxıram, gedirəm. O qədər zəhlər gəlir ki, bundan gözəl nə ola bilər? Bütün Ağzəbədliləri salamlayıram. Elimizi çox salam. Elin o başı bu başı yoxdur. Hamımız Azərbaycanlıyıq. Allah xalqımıza uzun ömür, can sağlığı versin. Belə verişləriniz günün yar olsun ki, Qarabağımız olsun. Amin. İnşallah. Amin. Bəli, mən istərdim ki, artıq elə bizim Ruslan da mövzumuz haqqında az da olsa əlavə etsin. Ruslan, sənə yəqin ki, valideynlərin dəstək olur. Bəli. Dəstək olurlar və mənim müəllimlərim də mənə dəstək olur. Aha. Bildiklərimin hər biri müəllimlərin sayəsindədir. Yəni, mən buradan müəllimləri də salamlayıram. Ramin Bayramov, Sərdar Rızayev. Hər birini salamlayıram buradan. Elə üz tutub deyirəm ki, hər zaman evladlarınıza dəstək olun. Çünki onların sizə çox böyük ehtiyacı var. Əgər sənin bir yetənəkli evladın varsa, sən mütləq ona dəstək olmalısan. Bəli, bəli valideynlərimiz də var ki, Dəniz xanım, elə Asif, Səma xanım. Bu uşaq sadəcə orta yanı oxuya bilir, əlaçı ola bilmir, iddialıdırlar, sən həkim olmalısan, sən hüquqşünas olmalısan, sən əgər sənin uşağının həvəsi hər hansı bir sənətədirsə, dizayner olmaq istəyir, psixoloq olmaq istəyir, nə bilim, gücü buna çatır da, imkan verin uşaqlar gücləri nəyə çatır, o peşəyə yiyələnsinlər. Və yaxud uşaqdır, artıq nə qədər oxuyursa, bəzən üç uşaq var. Yəni, insanların formalaşmasında üç amil var. Biri genetikdir, genetikadır, yəni təbii ki, biri düşdüyü mühütdür, biri də aldığı tərbiyədir. Əgər bu uşaq istəyirsə, bunun imkanı yoxdur. Günü gündən nə qədər oxuyursa, bunun onu qavramaq kimi savadı yoxdur. Bu uşaq məsuliyyətlidir, amma qavraya bilmir. Məsələn, onun elə ixtisası ola bilsin ki, hər hansı bir ibtidai sinif müəlliməsi olur və yaxud oxuya bilmir, sən dərs ala bilmir. Bu insan nəyəsə qavramır, peşə sahibi olsun, dərz olsun. Gözəllik salonlarında müəyyən hazırlaşma kursları və hazırlıq kursları var ki, xanımlarımız gedir və oradan peşə dərsləri alır. Elə bax onlara yiyələnsinlər. Nə olur olsun sənətlər olsun. İdealı olanda bəzən uşaq çaşır. Nə ondan olur, nə bundan olur. Heç nə olmur. Bəzən də elə mən üzümü tutub bütün valideynlərimizə deyirəm ki, hər zaman bax belə evladlarınıza dəstək olun. Buyurun Dəniz xanım, nə səlavəniz var? Heç nə, elə siz danışdınız da. Artıq mən danışdım. Bəli. Mən istədim siz danışı siz dediniz deməli. Artıq dedim. Təşəkkür edirəm. Bəli, dəyərli izləyicilərimiz, artıq bizim bir qonağımız da hər zaman bizim verilişimizdə olanda çox rəğbətlə qarşılanır. Çox gözəl səsi var, çox gözəl performansı var, gözəl şeirlər deyir və indi biraz üzrlü səbəblərdən gecikib və elə istərdim ki, artıq onu da dəvət edək, gəlsin şeirlərindən birini bizim üçün səsləndirsin və elə o da mövzumuza qoşulsun. Dərdinin dərmanı olmuşam sənin, onsuz da gözündə sənin solmuşam. Qocaldım, saçında çoxaldı dənin, hər zaman dayağın özüm olmuşam. Yamanca əymisən mənim qəddimi, aşmadın heç zaman, mən də həddimi qarşıma qoyduğun bu sərhəddimi, tək başıma indi aşan olmuşam. Baxma ki, çəkdiyim bu əziyyətimi,
sevgimin yolunda qurban qoymuşam. Sən isə eylədin hey qeybətimi, görürəm gözündə heç kim olmuşam. Ağlıma gəlməzdi belə edəsən, inana bilmirəm nə qədər desən, nə biləydim sonunda qoyub gedəsən. Sən gedən o gündən mən tək qalmışam, təklikdən bezmişəm, gözləyir gözüm, tükənməz içimdən gələcək sözüm. Bezmişəm sən gedən o gündən özüm. Tapmamışam ədaləti, gəzə-gəzə qocalmışam. Ağrılara, əzablara dözə-dözə qocalmışam. Kərpicinib sarayımdan, dağ diksinib harayımdan, hər günümdən, hər ayımdan bezə-bezə qocalmışam. Dönə-dönə düşdüm şərə, dərəm dağdı, dağım dərə, dərdlərimi sətirlərə düzə-düzə qocalmışam. Sücayətəm, dörd yanım çən, saçlarıma düşüb didən, göz yaşımı ürəyimdən süzə-süzə qocalmışam. Bəli, Vüqara dərin təşəkkürümüzü bildiririk. Düzdür, mən dünəndən bilirdim ki, Vüqar bugün verilişimizə biraz da olsa gecikəcək, amma çox üzrlü səbəblərdən. Amma Vüqarın fanatları çoxdur. O qədər sosial şəbəkələrdə artıq Vüqarı istəyənlər var. Gənclərimiz artıq bildiyiniz kimi meyllər edirlər şeirlərə, meyxanalara, musiqili meyxanalara. Gənc müğənnilərin ifalarına deyirəm ki, elə meydan sizlərindir. Həqiqətən də çox gözəl şeir deyir. Mən onun səsini çox bəyənirəm. Hər dəfə deyirəm efir vasitəsilə. Vüqarın çox gözəl xarakteri var, çox gözəl insanlığı var. Və insan kimi də mən onu çox istəyirəm. Hər zaman verişimdə görəndə şadam. Bir daha xoş gəlmisən Vüqar. Bəli, və istərdim ki, dəyərli izləyicilərimiz, Ulduz 99.55 Panda şirkətinin təşkilatı dəstəyi ilə müsabiqə bölümümüzə keçək. Bəli, bildiyiniz ki, müsabiqə bölümündə 5 qonağımdan biri əgər sualımıza cavab tapsa, Ulduz 99.55 Panda taksi xidmətindən olan taksi paketi həmin insana hədiyyə olunacaq. Panda taksi xidmətdə bildiyiniz kimi artıq hər yerdədir. Ulduz 99.55-i yığmaq kifayətdir ki, artıq siz elə uşaqlarınızı, ailənizi əminliklə onlara etibar edə bilərsiniz. Çünki istədiyiniz yerə, istədiyiniz vaxta dəyib və gərəksiz çatdırılırsınız. Bəli, müsabiqəmizin sualı belədir. Azərbaycanımızın çox gözəl tanınmış bir filmi olan, hər kəs tərəfindən sevilən saniyə bə saniyə, an bə an, hər kəsin izlədiyi Uzaq Sahillərdə filmi. Uzaq Sahillərdə filmi neçənci ildə mavi ekranlarımızda yayımlanmışdır? Bəli, elə bu sualla mən 5 qonağıma müraciət edirəm. Ümidvaram ki, onlardan biri bu sualımızın cavabını tapacaq. Əgər tapmasaz, heç də təəssüflənməyin. Çünki elə müsabiqəmizin özəlliyi budur. Bildiklərinizi, bilmədiklərinizi öyrənirsiniz, bildiklərinizi isə təkrar edirsiniz. Bəli, mən istərdim ki, artıq biraz da olsa məlumat verim. Bildiyiniz kimi, Uzaq Sahillərdə filmi müharibə janrında çəkilən bir filmdir. Məhz orada macəralar da olub. Elə həmin filmdə sevgi macərası da var. Həm sevgi janrı var, həm müharibə janrı var, həm bir çox orada artıq insanların maraqla izlədiyi janrlar var ki, biz də illərdir bu filmə baxırıq. Elə film anlayandan film nədirsə, elə həmin vaxtdan biz Uzaq Sahillərdə filmini çox maraqla izləyirik. Dəniz xanım, Uzaq Sahillərdə filminə baxmısınız? Verdiyiniz sual çox gözəl idi. Səhv eləmirəmsə, Narınç xanım, biz təbii ki, ondan adan olmamışdıq deyə mən dəqiq demirəm. Yəni, 99% deyirəm ki, 52-ci illərdə çəkilib, səhv eləmirəmsə. Yoxsa yox. 52-ci illər, sizin seçiminiz bu oldu. Asif, buyur. Yox, mən bilmədim. Bilmirsiniz. Səma xanım, buyurun. Səhv eləmirəmsə, 1958-ci ildə olmalıdır. 58, buyur siz. 57-ci ildə olmalıdır məncə. 57-ci ildə. Vüqar, buyur. 56-dır, səhv eləmirəmsə məndə. 56-cı il. Bəli, 56-cı ildə səhv eləmirəmsə Ulduz filmi mavi ekranlarımızda yayımlanıb. Amma məhz Uzaq Sahillərdə filmi
bizim dəyərli aktyorumuz, əvəz olunmayan aktyorlarımızdan biri olan Nodar müəllimin iştirakı ilə olan məhz Mikhailo. Biz hər birimiz onu çox sevirik. Demək olar ki, xanımlar hər bir onun fanatı idi. Bəlkə düzdümürəm Bəşir müəllim. Bizi burada ekran arxası izləyənlər var və onlar da məni təsdiqləyir dediyim sözü. Məhz Uzaq Sahillərdə filmi mavi ekranlarımızda 1958-ci ildə. Təbrik edirəm sizi Səma xanım. Ulduzda 1955 taksi xidmətində siz paket qazandınız və əminəm ki, bundan sonra hər kəs 58-ci ili yaddaşlarında saxlayacaq. Mən dərin təşəkkürümü bildirirəm. Müsabiqə bölümümüz artıq sona çatdı və mənim bir iki təbrikim var ki, istərdim artıq onu çatdırım. Sübhanın 24 yaşı tamam olur. Münasibətlə bizim əzizimiz, dostumuz, yaxınımız Bəşir müəllim onu təbrik edir atası. Anası Əvədiyə xanım, mən onu qucaq dolusu salamlarımı göndərirəm və onlar Bərdə rayonunun Qazaqlar kəndində yaşayırlar. Hər birinə çoxlu salamlarımı göndərirəm. Hər zaman vətəninə, elə bütün ailənə layiqli evlad olasan təbrik edirəm. Bir də Şamaxıda Hidayət müəllim. Ad günüdür. Atası Əli İkramın ad günüdür. Hidayət müəllim atası Əli İkramı təbrik edir. Biz də bu təbriklərə qoşuluruq. Çox sağ olun. Və elə istərdim ki, Dəniz xanım gəlsin. Öz gözəl mahnısı ilə bax bütün bu gün ad günü olanları təbrik etsin. Buyurun. Var ciddi bir itirafım sana yarım, seni sevirim canım. Demiştim uyanmaz o duygularım.
gözümün nuru gider gözlerin içir. Özün gittin sevgini dert güldüledin. Bağrı sende menidir. Təşəkkürümüzü bildiririk, xeyirli uğurlu olsun. Talib Talihə də buradan salamlarımızı göndəririk. Doğrudan da çox gözəl məlahətli səsi var. Mahnıya biraz da rəng qatdı. Təşəkkür edirik Dəniz xanım. Çox gözəl mahnılarınız xeyirli, uğurlu olsun hər biri. Və mən verişimizin sonuna artıq az qalmışkən istərdim ki, yenə də bir-birinin ardınca mahnılar, nəğmələr, şeirlər olsun və Vüqarı dəvət edirəm. Gəlsin yenə də şeirlərindən birini söyləsin, keçək Səma xanımın gözəl bir ifasına. Sevən deyilmişsən sən heç. Niyə öyrətdin özünə məni? Deyirsən, günahımdan keç. Necə unudum indi səni? Get, görükmə sən gözümə. Nifrət etdim öz özümə. Necə dözüm bu dözümə? Niyə? Niyə öyrətdin özünə məni? Sən idin bircə gözəlim, çatmazdı heç vaxt əcəlim. Boşda qaldı yenə əlim, niyə, niyə öyrətdin özünə məni? Bağışlamaz bu ürək. Mənə gəldin sən də kələk. Öyrətməyəydin sən gərək. Sevməyəcəydin sən məni. Niyə? Niyə öyrətdin özünə məni? Gözəl sənəm, hansı səmtə gedirsən? Gül üzünü gəl bir seyrə dalım get. Niyə belə nazı qəmzə edirsən, qollarımı gəl boynana, salım get. Ağlım itib, qaş gözünə baxandan, eşq göyündə şimşək olub çaxandan, hara getsən əl çəkmərəm yaxandan, öldür məni, ölüm burada, qalım get. Sevgilərin sevgi tadı taxtıdır, talihidir, müracıdır, vaxtıdır. İnsaf elə namazımın vaxtıdır. Sinən üstə gəl bir namaz qılım ki. Çox sağ olun. Salyan şəhərində yerləşən Embavud Madeira mağazalar şəbəkəsində qonaq, yataq, uşaq və mətbəx mebel dəstləri sizin evinizə əsrarəngiz bir gözəllik bəxş edəcək. Evinizin interiyerini Embavud və Madeiranın müasir mebelləri ilə zənginləşdirin. Siz bu gözəl zövqlü mebelləri Embavud Madeira mağazalar şəbəkəsinin Salyan filialından nəqd və kredit yolu ilə əldə edə bilərsiniz. Qeyd edək ki, kreditlər mağaza daxilində çox asan şərtlərlə həll olunur, nəqd alış edənlərə isə inanılmaz endirimlər var. Quraşdırılma, çatdırılma pulsuzdur. Ələ, Mübariz, sənə heyran olum mən. Sən ara, bura ara, ay Mübariz. Səlyanda bu məkana girməli, getmək. Özü günah. Günah. Bu cür, bu cür gözəlliyi, bu cür meybeli, keyfiyyətli. Sağ olsun. Keyfiyyətli bəli. Bunu ərsəyə gətirən bizim qardaşlarımız. Var olsunlar. Ünvan: Salyan şəhər, Bakı Astara şosesi, 131-ci kilometr. Embavud və Madeira mağazalar şəbəkəsi. Əlaqə nömrələrimiz
050 320 69 99 055 202 42 81 055 202 12 41. Dəyərli bəylərimiz, xanımlarımız, ta qədimdən hər birimizin evini xalçalar bəzəyirdi. Elə bugün də həmin adət ənənələri Elit Kardelen halı ilə davam etdirək. Hər mövsümə uyğun endirimlərimizlə yolunuzu Kardelen halıda gözləyirik. Ünvan: Sədərək Ticarət Mərkəzi, Xalça Bazarı, Sıra 1, 1-ci Dükan. Əlaqə nömrələrimiz 051-684-88-84, 070-697-47-35. Əziz xanımlar, mən Elit Kardeleni seçdim. Elə siz də buranı seçin.
edirik. Səma xanım Rüzgar artıq rəqqasələrimizə meydan oxudu. Bəli. Elə deyirəm ki, çox gözəl rəqs etdiniz, çox gözəl ifa etdiniz, çox gözəl performansı. Nə bilim, gəlir də. Səma Rüzgar gəlir, gəlir. Bəli. Artıq uğurlar arzu edirik Səma xanıma. Təşəkkür edirəm Səma. Buyur, buyur mikrofona zəhmət olmasa, nəsə əlavələrim varsa da. Siz sağ olun Narıç xanım, çox sağ olun, minnətdarıq sizə. Nə deyim? Təşəkkür edirəm, çox gözəl, çox super, rəqsiniz, mahnınız, performansınız, hamısı bir-birini tamamladı. Səma xanım, Rüzgar, təşəkkür edirəm. Buyur Asif, görəm nitkin quruyub, lal olmuşsan, nədir bu, nə məsələdir? Yox, niyə, anlıq eləməsin, çox sağ olun bir daha. Belə görürəm, rəqslər falan çaşdırırsan. Hə, qəşəng, həqiqətən elə, Dəniz xanım da, Allah canlarını sağ eləsin. Çox sağ olun bir daha mənə söz verdiyinizə görə. Bir daha baxan tamaşaçılarına hər kəsi salamlayıram. Və mənim təbrikim var. Buradan əmioğlu Süleymanı salamlayıram. Bir də xəyal həkim salamlayıram. Çox sağ olun. Allah razı olsun. Təşəkkür edirəm. Gəl o gözəl ifalarından birini yenə bizim üçün et. Thank you.
Olsun Aysif qardaşımıza çox sağ olsun. Doğrudan istedad insanın daxilindən gəlməlidir. Maşallah o da var. Belə deyim də mən deyirəm oxuyanam. Necə oxuyanam? Özümə məxsus oxuyanam. O heç onu qoyduq bir kənara. Amma Aysif maşallah əsl mənim zövqümdə olan musiqiləri bizlərə dinlətdi. Təbii ki, biz onu burada canlı-canlı görürük, amma bizə baxan tamaşaçılar ekran qarşısında görürlər. Doğrudan Aysif, çox sağ ol, sesin var olsun əzizim. Mən istəyərəm ki, elə gələn səfərdə qismət olsa, Aysiflə məni bərabər sal ki, mən ondan bir duet var, onu oxuyacaq. İnşallah. Zəhmət olmasa, sən gəl bura, Ruslan. Mən də bizə baxan tamaşaçıların hər birinə çox sağ olun deyirəm ki, baxdılar, izlədilər. Dəyərli vaxtlarını ayırdılar. Bizə Bərdədən Şəbirəm həkim, Toral həkim izləyir. Bərdənin gənc müğənnisi Fəqan Bərdəli bizi izləyir. Fəqanı buradan salamlayırıq. Nə olar, mənim adımdan salamlayırıq. Dəniz xanımın da adından Fəqanı salamlayırıq. Çox istəyirəm, deyir onu. Bizi Bərdə İrman Federasiyasından, Kimboksdan Anar Məhərrəmi izləyir. Nə gözəl. Və bütün izləyənlərə çox sağ olun deyirəm. Taliyyə müəlliməni salamlayıram, buradan bizi izləyir. Nə gözəl, hamı bizi izləyir, bütün Bərdə bizi izləyir. Elgiz, mən sənə də salamlarımı göndərirəm, nə yaxşı ki varsan. Bərdədən Narınç xanım, Mədəniyyət evindən Gülbəz xanım bizi izləyir. Aha. Və Bərdə rayon Mədəniyyət Turizm Şöbəsinin müdiri İlyas Hüseynov. Nə gözəl, nə gözəl. Hər birini salamlayırıq. Dəyərli vaxtlarını bizə sərf etdikləri üçün çox sağ olsunlar deyirik. Bəli, mən də öz növbəmdə çox sağ ol deyirəm və istərdim ki, Ruslandan gözəl bir mahnı yenə də gəlsin. Buyurun. Thank you.
təşəkkürümü bildirirəm. Çox sağ olun instrumentalistlərə. Ayrı-ayrıq da dərin təşəkkürümü bildirirəm. Artıq instrumentalistlərimizin də solo ifasına bir yer ayırmağını İstəyirəm, çünki onların da çox böyük əziyyəti var. 050-674-7010 Əgər siz Ruslan Bərdəninin rəhbərliyi ilə bax bu Qarabağ ansamblinə əlaqə saxlamaq istəyirsinizsə, elə dediyim nömrələrlə əlaqə saxlayın. Thank you.
edirəm. Ansambla çox gözəl ifa idi. Elə Bəhruz sənə də öz təşəkkürümü bildirirəm və istərdim ki Vüqarı dəvət edəm. Vüqar gəl. Sağ olun Narınç xanım. Mən keçən dəfə bu verilişdə öncə elə bil ki o şeirimi demişdim. Aha. Səhv eləmirəmsə onun cəmaatının tamaşaçıların istəyi ilə istədilər ki təkrar deyim, hə. Özü öz üzərində gəzdirib məni. Özü öz üzərində gəzdirib məni. Nə qədər yük desən çəkəcək dünya. Nə vaxtsa bezdirsəm, bezdirsəm səni. Məndən bir təvəllik küsəcək dünya. Keçirər iğnənin gözündən səni. Yığıbdı boğaza, yığıbdı məni. Nə vaxtsa yandırar közüm də səni. Qisasın alacaq hər kəsdən dünya. Dünya oyuncağa oyna dönüb. Bu dünya gözümdə bir anlıq sönüb. Fələyin çərxi də tərsinə dönüb. Oynayır millətin hissli ilə dünya. Gəzdim bu dünyanı. Doymadım səndən. Nədən sən arazı qalmışam məndən. Hiss etdim gəzirsən kənardan, gendən. Nə xətrinə dəydi sənin adın ya. Özün də çəkəssən, mən çəkən anı. Əl vurma çıxacaq bir anda canı. Artırmaq istədim mən həyacanı. Əbədi olmasan gözümdə dünya. Səninlə özümdə iz qoymalıyam. Çətin ki dünyadan mən doymalıyam. Çoxunun gözünü yolda özüm qoymalıyam. Sənin həsrətini çəkəndə dünya. Bilmirəm kim oldum, nəçiyəm mən də. Sevmişəm ay dünya səni də sevəndə. Yarımçıq ömrümü aldın özündə. Mən səndən doymadım, doymadım dünya. Salyan şəhərində yerləşən Embavod Madeira mağazalar şəbəkəsində qonaq, yataq, uşaq və mətbəx mebel dəstləri sizin evinizə əsrarəngiz bir gözəllik bəxş edəcək. Evinizin interiyerini Embavod və Madeiranın müasir mebelləri ilə zənginləşdirin. Siz bu gözəl zövqlü mebelləri Embavod Madeira mağazalar şəbəkəsinin Salyan filialından nəqd və kredit yolu ilə əldə edə bilərsiniz. Qeyd edək ki, kreditlər mağaza daxilində çox asan şərtlərlə həll olunur, nəqd alış edənlərə isə inanılmaz endirimlər var. Quraşdırılma, çatdırılma pulsuzdur. Ələ, Mübariz, sənə heyran olum mən. Sən ara, bura ara, ay Mübariz. Səlyanda bu məkana girməmiş, getmək özü günah. Günah. Bu cür, bu cür gözəlliyi, bu cür meybeli, keyfiyyətli. Sağ olsun, keyfiyyətli bunu ərsəyə gətirən sizin qardaşlarımız. Bəli, var olsunlar. Ünvan: Salyan şəhər, Bakı Astara şosesi 131-ci kilometr, Embavud və Madeira mağazalar şəbəkəsi. Əlaqə nömrələrimiz 050-320-6999, 055-202-4281, 055-202-1241. Dəyərli bəylərimiz, xanımlarımız, ta qədimdən hər birimizin evini xalçalar bəzəyirdi. Elə bugün də həmin adət-ənənələri Elit Kardelen halı ilə davam etdirək. Hər mövsümə uyğun endirimlərimizlə yolunuzu Kardelen halıda gözləyirik. Ünvan: Sədərək Ticarət Mərkəzi, Xalça Bazarı Sıra 1, 1-ci Dükan. Əlaqə nömrələrimiz 051-684-88-84, 070-697-47-35. Əziz xanımlar, mən Elit Kardeleni seçdim. Elə siz də buranı seçin.
Bəli, dərin təşəkkürümüzü bildiririk. Vüqar əb, çox gözəl şeir parçası dünya haqqında söylədi, təbii ki. Və mən hər zaman bunu söyləyirəm. Deyirlər, həyatda heç bir şey dəqiq deyil. Hər bir şey nisbidir, dəqiq olan zamandır. Artıq verişimizə ayrılan zamanımız, bax, burada sona çatdı. Sonda təşəkkürlərim var. Dəniz xanıma dərin təşəkkür edirəm. Bax, vaxtını ayırdı, gəldi elə bizim bu verilişə qonaq oldu. Çox sağ ol, təşəkkür edirəm Dəniz xanım. Buyurun. Təşəkkür edirəm. Çox sağ olun dəvətiniz üçün. Əyləşən, bizə baxan tamaşaçılara dərin təşəkkürümü bildirirəm. İnsanın vaxtı qızıl olur, təbii ki, qədrini bilməliyik. Bizə baxan tamaşaçılara var olun deyirəm. Təşəkkür edirəm Narınç xanım sizə. Dünya TV rəhbərliyinə və təbii ki, dəyərli musiqiçilərimiz sağ olsunlar. Onlar olmasa mən həmişə deyirəm, biz də gözəl oxumarıq, gözəl ifa etməliyik. Var olun, şad olun. Gələn görüşlərə də inşallah qismət olsa mən yenə də Narınç xanımın qonağı olacağam. Var olasınız. Çox sağ olun. İnşallah. Bəli. Asifə dərin təşəkkürümü bildirirəm. Səla xanım Rüzgara, Ruslan Bərdəliyə. Mən istərdim ki, Ruslan Bərdənin yaşadığı kəndə buradan salamlarımı göndərim. Molla Güllər kəndi. Hər birinizə dərin təşəkkürümüzü bildiririk. Və Vüqara. Nə yaxşı ki varsan Vüqar. Sənə çox-çox təşəkkür edirəm və Qarabağ ansamblinə dərin təşəkkürümü bildirirəm. Bəhru Süleymanova. Elə Səyyad Çakraborti'yə dərin təşəkkürümü bildirirəm hər birinizə. Və sonda elə bax bizim üçün bu şəraiti yaradan 8-ci mikrorayonda yerləşən Pink House rəhbərliyi Pərviz müəllimə dərin təşəkkürümü bildirirəm. Salyanda yerləşən M. Baldvi Madirə Mağazlar şəbəkəsinə dərin təşəkkürümü bildirirəm. Və elə Xalça Bazarı 1 Sədrə Ticaret Mərkəzində yerləşən Elit Kardelen Halıya dərin təşəkkürümü bildirirəm. Bir də bizim üçün müsabiqə bölümündə təşkilatı dəstək olan gəlin gəlin Panda Ulduz 99-55-ə. Bax, gördüyünüz kimi, salam, necəsiz? Yaxşı olasız. Ulduz 99-55. Hər zaman Panda taksidən istifadə edin, razı qalın. Çünki, dəyərli tamaşaçılarımız, biz hər zaman getdiyimiz yerə vaxtında çatmaq istəyirik. Uşaqlarımızı etibarı əllərə vermək istəyirik. O zaman siz neynirsiniz? Elə Ulduz 99-55-ə. Zəng edirsiniz və həmən Panda ilə özü gəlir. Panda taksi. Bəli, Panda taksidən istifadə edin. Mən təşəkkür edirəm sizə. Çox sağ olun, təşəkkür edirəm Panda taksiyə. Və mən istərdim ki, sonda deyim ki, elə Səma xanımdan gözəl bir ifa gələcək. Səma xanımdan həmən sonra Qarabağ İnstrumental Ansamblinin gözəl ifası ilə biz nə deyəcəyik? Gecəniz xeyrə qalsın deyəcəyik. Bitsin artık bu çile, çekemem bile bile. Bitsin artık bu çile, çekemem bile bile. Sen ne söylersen söyle, bu hayat geçmez böyle, sana dönmeyeceğim. Sen ne söylersen söyle, bu hayat geçmez böyle, sana dönmeyeceğim. Sen de yalnızsın.
sen de yolsun. Bitsin artık bu çile, çekemem bile bile. Bitsin artık bu çile, çekemem bile bile. Sen ne söylersen söyle, bu hayat geçmez böyle, sana dönmeyeceğim. Sen ne söylersen söyle, bu hayat geçmez böyle, sana dönmeyeceğim. Şarap olsa